Akşamın seyir. Bütün sungaitlerin hamısına buradan salamlar diliyorum. Allah sizleri var eylesin. Tezliyle karantini de bitecek. Sungaitin iqtisadiyyatı, sənayesi inşallah yüksek seviyede kalkacak. Biz buna eminik. Baraklarda yaşayan o analar, hanımların müraciətinle bağlı bu günleri Sungait şehrinin indi o kəsəbə üzrə, o ərazi üzrə nümayəndəli, icra nümayəndəlikləri və ikinci polis bölməsinin əməkdaşları o xanımların evlərində olaraq onların müraciətləri niyə etmişsiniz, sosial şəbəkədə yaymışsınız deyiblər. Əziz polislərimiz, bizlər sizə güvənirik və sizlərə həmişə yanınızda olmuşuq. Şəxsən mən, Aziyyət Bayram və olacam da. Çünki siz Azərbaycan dövlətinin sabitliyin qoruyan polislərimizsiniz. Və nəzərinizə də çatdırıram. Biz həmişə sizlərdən bir yerdə olmuşuq. Və cənab nazirimiz, General Leytrant, bizim dəyərli Azərbaycan dövlətinin və cənab prezidentin siyasi kursuna sədaqətli olan cənab nazir Vilayət Eyvazova buradan sabitliyə görə də təşəkkür edirəm. Mən əminəm ki, mənim bu müraciətim yüksək səviyyədə dəyərləndiriləcək. Çünki insanlar oradan imdad istədilər. Baraklarda məcburi köçkünlər köçürülüb, orada 30 il, 28 il yaşayan insanlar, digər rayon vətəndaşları, yəni işğal altında olmayan rayonlardan gedir söhbət. Orada neçə illərdir yaşayırlar, onların orada müraciətlərinə, neçə ildir orada seçkiyə gediblər, uşaqları məktəbə gediblər, poliklinika gediblər, jeklərdə qeydiyyatda olublar, icra nümayəndələrdə qeydiyyatda olublar. İndi də üstlərinə hücum edirsiniz. Orada icra nümayəndələri, indi kimlərcə tapışıqlarını yerinə yetirlər. Deyirsiniz ki, bunların evləri var. İndi burada mən sual verirəm. O xanımlar mənə müraciət edirlər. Qorxurlar, qadının üstünə nə var getməyə. Burada müraciət edirəm. Onların əgər evləri varsa, zəhmət olmasa. 055-204-97-98 mənim nömrəmdir. Mənə bildirirsin ki, gedim onların ünvanlarını görüm və onlara deyim ki, sizin eviniz var. Niyə gəlmirsiniz evinizə? Niyə qalmırsınız baraklarda? Niyə barakda oturmuşsunuz? 30 ildir burada niyə oturursunuz? Niyə dövlətimizi alladırsınız? Bəs bu insanlar, bu qadınlar deməli yalandan çıxıb danışırlar bizim analarımız, bazılarımız. Yox, burada başa məqsəd var. Başa məqsədə də necə açılacaq xanımların üstünə, ailələrin üstünə, aşağı durumda vəziyyətləri pis olan insanların üstünə nə var getməyə? Bir daha da buradan deyirəm. O xanımlar mənə müraciət edir, deyirlər ki, xahiş edirik. O videonu götürün. Mən də sizə buradan bildirirəm, əziz analar, bazılar. Bu videonu mən gəlib sizə çəkməmişəm ki, siz də çəkib məndən 3 gün, 4 gün atmışsınız mənim WhatsApp-ıma, məndən xahiş edirdiniz. Mən də sizin səsinizə qulaq astım və ürəyim götürmədi. Mənim analarımın, bazılarımın, dövlətimin rəhbərliyinə olan sədaqətli mövqeylərinə güvənərək yayımladım. Sizin TV-nin səhifəsində, Facebook-da, YouTube-da, Instagram-da. Və buradan bildirmək istəyirəm, əziz analarım. Nədən qorxursunuz? Azərbaycan Respublikasının Konstitusiyasının 12-ci maddəsinin 2-ci bəndin diqqətlə oxuyun. Mənim vaxtım yoxdur, onu oxuyam, sizə izah edəm. İnşallah oxuyaram və yazılan da qoyaram. Siz haqlı ədalətlisinizsə, heç kim sizi bu yoldan döndürəməz. Sizin arxanızda Azərbaycan dövləti və Azərbaycan dövlətinin rəhbəri Ali Baş Komandan Cənab Prezident İlham Heydərov Əliyev və hörmətli birinci vice prezidentimiz Azərbaycan xalqının dəyərli məcburi köçkünlərin və ağır durumda yaşayan bütün Azərbaycan regionlarının dayağı Mehriban Arif Qızəliyeva var. Azərbaycan dövləti güclü dövlətdir. Azərbaycan dövlətinin içində hansısa məmurun səhlənkarlığıyla, hansısa məmurun özbaşınalığıyla, hansısa məmurun özünün necə deyim, bilmədiyi işi və insanları düşünmədiyi və özlərinin başqa mövqeləri, maddi, nə bilim, yazmaq, pozmaq, silmək, yazmaq, pozmaq, silmək qutvarıbdır. 8 ailədir, 10 ailədir qalıb baraklarda, Sumqayı şəhəri Tağzadə qəsəbəsində. O anaların, bacıların müraciətin mən yox, onlar mənə yollayıbdı. Mən də dəstək vermişəm, çünki cənab prezident Ali Başkomandan İlham Heydərov Əliyevə və Azərbaycan Respublikasının birinci vice prezidenti Mehriban Arif Qızəliyevə müraciət edib. Cənab prezident
vurguluyordur. İctimaiyet, fəallıq aktiv olmalıdır. Biz de aktivleşmişik, dəstək verəcəyik. Heç kimden de korkum yoxdur, heç kimin de yanına başım aşağı deyil. Yaşasın Azərbaycan dövləti, dövlətimin qanunlarına güvənirəm, Azərbaycan konstitusiyasına güvənirəm və əminəm ki, öz başınalıq götürüləcək və insanların haqlıdırsa, haqlı mövqeyi deyiləcək, haqsızsa, haqsız mövqeyi deyiləcək. Xahiş edirəm, buna görə insanları orada qadınlarımızı sıxmayın. Sumqayıt şəhər rəhbərindən də xahiş edirəm, oradakı insanları sıxmaqda bu icra nümayəndələrinə dur desinlər. Öpürəm, özünüzdə müqayət olun, Allah Azərbaycanımızı qorusun, Allah oruç tutan insanların orucunu qəbul eləsin. Yaşa Azərbaycan xalqı, yaşa! Nə qədər ki bu dövlət var, ölkəmizin rəhbərliyi var, gördüyünüz kimi Azərbaycan yüksəlişdə olacaq. Biz islahatlar necə getməyin, aparan islahatların layihəsinə ictimai fərqimi dəstək veririk. Bizim gücümüz nədir? Sosial şəbəkə. Sosial şəbəkə nədir? İnsanlar orada oturub, baxırlar. Xahiş edirəm, təqqirə yol verməyin. Mənim öz mövqeyim var. Nədir? Dövlətim, xalqımın aşağı durumda olan insanlarına dəstək durmaq. Allah sizləri var eləsin. Ramazan gününüz mübarək olsun. Var olun, təşəkkür edirəm.